Hörmətli izləyicilər, mən Tovuz rayon Könüllü İctimai Nəzarət Birliyi sədri Ramiz Hasanov bu video şərhini ötəri çəkirəm ki, bu gördüyüm yol demək olar Qazax, o bura Gəncə yoludur. Adətən Gəncəyə gedənlər bu dəmir piyazla, bu da bax bu maşın keçdi. Bununla gedirlər. Buradan gedənlər isə hansı ki, burada Alaköl kəndi, bu kəndə gedənlər, bir də aşağı dəmir yolunun üstündə çıxanlar kəndlərdir. Axşam dünənləri burada böyük bir maşın qəza vermişdir. Orada bir nəfər yerindəcə həyatını necə deyərlər, həyatdan keçmişdir. Şoförün yanında olan isə boğazından kəsilmişdir. İki nəfər uşaq, bir nəfər də qadın ağır xəsarət almışdır. Ona görə də bu yolda ümumiyyətcə demək olar ki, 2 aydan, 3 aydan bir belə ağır avariya baş verir, ağır avariyalar olur. Və burada təbii ki, bu insan həyatı ilə də necə deyirlər, oynarlar burada. Əgər aidiyyatlı qurumlar bunları nəzərə alıb, gördüyümüz əgər prezdən çıxan hansı ki Gəncə, Bakı, Tiflis yolu ilə gələn bu yolu baş yol eləsələr, çox güman ki, burada bu hadisələr baş verməz. Amma burada gördüyüm də hansı ki burada ətrafda maqazindir. Burada bir görürsünüz, burada heç bir znak yoxdur. Yalnız bu gördüyünüz ləkələr axşam avariya çıxan maşınların izləridir. Burada çox pis nəticə vermişdir. Yenə də deyirəm. Və bir dənə znak indi mən göstərirəm o znak ki, hansı ki gör arada da bax bunu görmək olurmu? Bu bir dənə bak bu znak var. Hariç burada başka bir znak nişan yoxdur. Yol hərəkət qaydalarına uyğun olaraq əgər qarşıdan gələn hər hansı bir maşın bu znakı görsə, bu nişanı görsə, yəqin ki, nəsə bir heç olmasa təhlükəsizliyin qarşısını alır. Və burada əgər o baş yol olsa, görünür buradan gedən maşınlar da təbii ki, sürətini azaldar, belə bir maşın avariyasına qarşı alınır qismən. Ona görə də baba bu görürsünüz, bu maşın ona görə də şəxsən mən bir ictimai nəzarət təşkilatı olaraq eyni zamanda bir vətəndaş olan burada da bir nevi vətəndaşlar onlar da çox istərlər ki, burada həqiqətən bu yolda baş yol olsun, yolda hökmən bir znak nişan qoyulsun burada. Əgər znak nişan qoyularsa da təbii ki, burada bu qədər avariyalar olmaz. Hörmətli Tovuz rayon təşkilat sədri Ramiz Hasanov.